Azərbaycanda martın 9-da koronavirus infeksiyasına qarşı 21204 nəfər vaksinasiya olunub. Hazırki dövrədəki isə ölkəmizdə koronavirus infeksiyasına qarşı 428635 nəfər peyvəndləmə prosesində iştirak edib. Bu gün də vaksinasiya prosesinin hansı vəziyyətdə olduğunu öyrənmək üçün paytaxtda yerləşən poliklinikalardan birini üz tutduq. Müşahidə etdik ki, vaksinləmə prosesi yüksək templə davam edir. Normal hiss edirəm. İkinci dəfə də eləyəcəyəm. 28 gün bundan qabaq eləmişəm. Yazılmışdı, bugün gəlməliyim, gəlmişim. Peyvənd olundunuz? Hə, bir dəqiqə, bir 5 dəqiqədir. Necə hiss edirsiniz? Çox gözəl, heç bir şey yoxdur, hər şey yaxşı. Əvvəlcə deyim, az gəlirdilər, yəqin çəkinirdilər, qorxurdular. Amma sonra 50 plus olandan sonra indi aktiv gəlirlər, könüllü gəlirlər, çox vaksinasiya olunanlar var. Gün ərzində demək olar ki, 120-150 nəfər vaksinasiya olunur. Hazırda 2000-ə yaxın bizdə adam vaksinasiya olunub, yəni həm 60-dan yuxarı, həm də 50 plus gəlirlər. Qeyd edək ki, yerli vətəndaşlarla yanaşı ölkəmizdə çalışan xarici vətəndaşlar da vaksinasiya prosesində iştirak edir. Mən Azərbaycana 1997-ci ildə gəlmişəm. Britaniya vətəndaşıyam, İspaniyada yaşamışam. Hazırda Azərbaycanda işləyirəm və kollektivdə adamlar çox olduğu üçün vaksinasiya olunmağa gəldim. Xatırladaq ki, vaksinləmə strategiyasına uyğun olaraq hazırda 50 yaşdan yuxarı şəxslər vaksinasiya olunurlar.